Toxuduqları ilmələrlə mədəniyyət nümunələrimizi, xalçalarımızı yaradanların bugün peşə bayramıdır. Yüksək səbir və zövq tələb edən peşə sahiblərinin xalçaçılarımızı biz də bugün münasibəti ilə təbrik edirik. Əməkdaşlarımız ilk xalçaçılıq emalatxanasından Füzulidən reportaj hazırlayıblar. Birlikdə baxaq. Rəngarəng iplər, ard-arda düzülən hanalar, həvənin çıxardığı səs. İlk baxışdan çox cəlb edicidir. Amma yaxından tanış olanda görürsən ki, evlərimizi bəzəyən xalçalar heç də asan başa gəlmir. Bu iş peşəkarlıqdan savayı həm də səbir tələb edir. Bu cür ilmi ustaları artıq 5 ildir ki bir məkanda, Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin filialında çalışırlar. El Azər Xalçanın yarandığı gün 5 may 2016-cı ildən xalçaçılıq günü kimi qeyd edilir. Çox gözəl sənətdir. Qədimdən analarımızdan, nənələrimizdən bizə keçirdiyi bir sənətdir. Bunu davam elətdiririk. Əl işləri dünyanın bir çox muzeylərini bəzəyən xalçaçılarımız deyir ki, bu il daha zövq və həvəslə çalışırlar. Buna səbəb isə vətən müharibəsində qazanılan qələbədir. Artıq Qarabağ xalçasını Qarabağsız toxumayacaqlar. Çeşidlərimiz çoxdur. 500-əcən xalçalarımız var, irili, xırdalı. İşçilərimiz çox həvəslə işləyirlər ki, Qarabağ zonalarımızda da inşallah açılacaqdır xalçalar. Biz buradan işçiləri, gənc nəsilləri öyrədəcəyik, inşallah yönləndirəcəyik ki, orada da işləsinlər. Xalçaçı günü Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin bütün filiallarında, o cümlədən Füzulidə qeyd olunub. Əlamətlər günü ilmi ustaları özünə məxsus şəkildə bayram ediblər. Filiallarda 149 xalça kəsilib. Artıq 21 emalatxanamız ölkəmizin müxtəlif regionlarında fəaliyyət göstərir. Və demək istəyirəm ki, Azər Xalça Açıq Səhmdar Cəmiyyəti bütün toxucularla əməkdaşlığa hazırdır və əl-ələ verib çiyin-çiyinə Azərbaycan xalçasını dünyaya tanıtmağa davam edəcək. Azad olan torpaqlarda emalxanalar yaradılacaq, orada gözəl Qarabağ xalçaları, yeni Qarabağ, müasir Qarabağ xalçaları yaradılacaq. Yeri gəlmişkən, Regional İnkişaf İctimai Birliyi və Azər Xalça Açıq Səhmdar Cəmiyyəti Azər Xalçaya səyahət adlı birgə layihə həyata keçiriblər. Regional İnkişaf İctimai Birliyinin könüllülərinin köməyi ilə 21 emalatxaniyə günün müxtəlif saatlarında gənclərin səyahəti təşkil olunub. Mənim üçün çox böyük fəxr idi ki, bir günümüzü bu xalçaçılarla bərabər bir gün keçirdik. Bəli, çox gözəl idi xalça kəsmək və ilmələrdən hər hansısa bir ilməni vurmaq bizim üçün çox böyük fəxr idi ki, ən azından hansısa bir xalçada bizim də əməyimiz oldu. Qeyd edək ki, Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin emalatxanalarının hər birində 150 toxucu çalışır. Pərviz İmranoğlu, Röya Qarabağlı, Elgün Qəmbərov, Xəbərlər.